Salam, hər vaxtınız xeyirli olsun, dəyərli müəllimlər, əziz şagirdlər. Mən İlnur müəllim bugün sizlərə Qızılgül olmayadı poeması haqqında, məzmunu xüsusilə məzmunu haqqında ən vacib məqamları çatdıracağam. Sona qədər izləməyi unutmayın. Eyni zamanda kanalımıza abunə olmayan dostlarımız, yoldaşlarımız mütləq kanalımıza abunə olsunlar. Eyni zamanda rəy bölməsində öz fikirlərinizi yazmağı əsirgəməyin. Keçək mövzumuza. Qızılgül olmayı təbii ki, Rəsul Rzanın sərbəst şeir şəklində yazdığı bu poeması Mikayıl Müşfiqə həsrədir. Çünki Rəsul Rza ilə Mikayıl Müşfiq doğrudan da dost oldular və sonraki, yəni repressiya dövrü bitəndən sonra 60-cı illərdə artıq Rəsul Rza Mikayıl Müşfiq haqqında Qızılgül olmadı poemasını yazmağa belə deyək ki, cəsarət tapır. Keçək əsərimizə, görək söhbət nədən gedir. Gecə qapı döyüldü. Görəsən kimdir gələn? Bunu təbii ki, Rəsul Rza deyir. Kimsən? Rəsul Rza deyir ki, kimsən? Dilbər Mikayıl Müşfiqin həyat yolu Dilbər Axundzadə deyir. Mən açdım qapını, baxdım, yox tanımadım. Vahimədən qorxan körpələr kimi çəkildim addım. Rəsul Rza deyir ki, gecə qapı döyüldü. Görəsən kimdir gələn? Təbii ki, burada bədii sualdan istifadə etməyib, bu qrammatik sualı cavab tələb edir. Kimsən? Rəsul Rza deyir. Dilbər deyir ki, mən. Rəsul Rza qapını açdım, baxdım, yox tanımadım. Vahimədən qorxan körpələr kimi çəkildim addım. Niyə görə vahimədən qorxan körpələr kimi? Çünki bunun Dilbəri tanımamağı bir günah idi. Çünki Rəsul Rza Dilbəri təbii ki tanımalı idi. Çünki dostu Müşfiqin həyat yoldaşı idi. Dəfələrlə onların evində olmuşdu, o bunların evində olmuşdu. Yəni tanımalı idi. Tanımadı. Gör o cürünə insan Dilbər nə vəziyyətə düşmüşdü ki, zaman, repressiya onun belini gör necə əymişdi ki, öz tanıdığı insan belə Rəsul Rza onu tanıya bilmir. Yox tanımadım. Vahimədən qorxan körpələr kimi çəkildim addım. Belə bəlkə işıq azdı. Yəni işıq günahlandı. Bəlkə işıq azdı, ona görə tanımadım. İllərin o tayından yorğun yolçunu belə adi işıqda tanımaq da olmaz. Yəni işıq azdı, ona görə tanıya bilmədim. Məni qınamayın. Başını qaldıranda gözlərim bircə anlıq gözlərinə sataşdı. Dilbər gözünü qaldıranda bircə anlıq Rəsulun gözü onun gözünə sataşır. Elə bil kimsə birdən köhnə, tanış kitabın səhifəsini açdı. Yəni o keçmiş günlərin kimsə birdən səhifəsini açdı. Artıq Rəsul bunu xatırlamağa başlayır. Səhifəsini açdı. Yenə qapandı kitab. İndi qoçaqsan buyur. 1001 varaq içindən bir səhifəni tap. Yəni artıq xatırlamaq istəyən anda kitab qapandı. İndi qoçaqsan, həmin o vərəqi tap. Gör ola bu gələn kimdir? Salam, buyurun. Salam təbii ki burada artıq Dilbərin dilindən dilən ifadədir. Salam. Rəsul Rza deyir ki, salam, buyurun. Əynində nimdaş palto. Burada Dilbərin təsviri var. Əynində nimdaş palto, köhnə palto. Başında bir nimdaş şal. Nə ipəkdir, nə yun. Saçları ağ, illərlə bağlı sandıqda qalıb, şəfəqini itirmiş, adicə gümüş kimi. Yəni, əsl gümüş kimidir. Şəfəqini itirib, parıltısını itirmiş bir gümüşə bənzədir saçını. Əynində nimdaş palto, köhnə palto, başında bir nimdaş şal. Gözləri cüt qara ulduz quyuya düşmüş kimi. Bəzi insan yorğun, əzgin olanda, əziləndə gözləri quyuya düşmüş kimi olur. Dilbərin də gözləməz quyuya düşmüş kimi idi. İzin verin mən asım. Yox, özüm asaram. Özü aslı paltonu. Demək ki, Rəsul Rza deyir ki burada, izin ver paltonu asım. Dilbər deyir ki, yox, özüm asaram. Özü aslı paltonu. Sonra da aram otağa göz gəzdirdi. Birdən üzümə baxdı. Dodaqları titrə. Təbii ki, bu otaqda Rəsul Rza ilə Müşfiqin dostluq etdiyi illərdə Dilbər üçün burada bir xatirələr var idi. Çünki Mikayıl Müşfiq də bu otağa gəlmişdi. Rəsul Rza ilə bu otaqda görüşərdi. Həyat yoldaşının burada xatirələri var idi. Dodaqları titrədi. Elə bir oyuncaq qırılmış uşaq kimi hıçqırıb, hıçqırıb için indi ağlayacaqdı. Biraz keçdi, toxtadı. Xəfif kövrək təbəssüm qondu dodaqlarına. Bu zaman xatiratım dolaşır yollarında bir fanar yandı sonunda. Artıq xatırlayır. Bir anlığa nə isə bu aydınlıq içindən mənə əziz göründü. İllər qanıldı geri. Xatirələr illərin ardınca açdı gəldi. Yaddaşının yolunu gəzib dolaşdı gəldi. Artıq yaddaşım aydınlaşır. Qara saçlar, həzin, qəmli baxışlar. Bir də saçların kölgəsində titrəyin səni oxşayan, sənə sevgi dastanı deyən əllər. Artıq hər şey gözün qabağına gətirir. Qara saçlar,
həzin qəmli baxışlar, bir də saçların kölgəsində titrəyən, səni oxşayan, sənə sevgi dastanı deyən əllər, onun əlləri. Bir uşaq kimi kövrək, o bədbəxtin əlləri, o bədbəxtin əlləri. Təbii ki, burada demək, Rəsulullah Dilbəri bədbəxt adlandırır. O bədbəxtin əlləri. Tanıdınız mı? Dedin, tanıdım. Artıq burada Dilbər deyir ki, tanıdınız mı? Rəsulullah deyir ki, tanıdım. Bu sən idin, onun Dilbəri. Baxdım sənə, bilmirəm bir saat ya da bir an həyəcanla, yəni bilmirəm də özümü elə itirmişəm, bilmirəm bir saatdır baxıram, bir andır baxıram, bilmirəm. Bircə saat, bir vaxtda bir an ya da bir an həyəcanla heyran edirəm. Səsimi eşitdi, tez gəldi şairə də. Təbii ki, burada şairə deyəndə yoldaşlar Nigar Rəfbəylidən söhbət gedir. Rəsulullah həyat yoldaşı Nigar Rəfbəyli də gəldi birdən. Görəndə səni birdən yerində dondu qaldı. Sonra da qollarını sınıq bir budaq kimi sənin boynuna saldı. Üzünü tutdu yana, bütün vücudu əsdi. Sən də qoşuldun ona. Elə bir göz yaşları sözün yolunu kəsdi. Töküldü damla damla. Dərd nələr etmir adamla. Handan hana elə bir nitqi özünə gəldi. Xeyli baxdı gözünə. Xoş gördük Dilbər dedi. Burada Nigar xanımın dilindən dilin ifadə. Baxın yoldaşlar, Nigar xanımın dilindən ifadə. Xoş gördük Dilbər dedi. Axı o da o sərt boranda qarda yollarını əbədi, o sərt boranda qarda o sərt boranda qarda yollarını əbədi hizran közə düşmüş, o kədərli, qorxulu, ümidli uzaqlarda bizimlə həm sevincdir, həm kədər, həm söhbətdir. Gəl əzizim, dedi gəl. Nigarın dilindən dilinə ifadə yoldaşlar. Gəl əzizim, dedi gəl. Ömrün vəfası budur, yəni artıq Müşfiq də gedib, ömür çox vəfasızdır. Gəl, otur. Çöşdü aralığa dərin bir sükut. Nəhayətsiz, zamansız bir sükut. Aciz bir düşmən kimi, mərhəmətsiz, amansız bir sükut. Ah, bu sükutun dili yansın. Yandırır bir köz kimi, yandırır bir nadan, ağızdan çıxan söz kimi. Əlimi oda tutub, mən saxlaya bilərəm. Yəni, dözümüm var. Bir an, bir neçə an. Çəkmərəm əlimi qızmar alovdan. Dişlərimi qızayaram, nə qədər göynəsə yaram, nə qədər bərk ağrısa, yenə bir-iki saniyə qısıb nəfəsimi, çıxarmaram səsimi. Lakin belə sükutla nə tabum var, nə tavanım, nə qarar. Yəni, sanki burada Dilbərin susmağı Rəsulullah üçün bir cəza idi. Dilbər susmuşdu, dayanmışdı, baxırdı sifətinə. Elə bir ki, dil ötür hər hüceyrəmdə, göz açılmış yaralarım. Bir sözdür. Heç olmasa məni məzəmmət elə, danla. Niyə susmusan, məni danla. Denən, niyə görəməz Mükər Müşfiq getdi? Niyə icazə verdi Mükər Müşfiqin tutulmağına? Qurtar nigarançılıqdan, mərhəmət elə. Gözlərində nifrət görüm, sözlərində hiddət görüm. Dayanma belə məlul, ümidsiz yollarla, göz dikən kimi. Qəzəbini yığ yumurla, bük ən acı amansız sözlərlə. At üstümə, bir daş kimi, qəzəbini at üstümə, mənə qəzəbdən bax, qəzəbdən cavab ver, məni danla, sans bağrıma, dikan kimi, bir şillə kimi vur, at üstümə, qom, dəstə. Ancaq bu sükutu kəs, yəni sənin danışmamağın bəzi o deyir ki, insana məsələn, o cavabsızlıq elə özü bir cavab olur, bax həmin məqamda. Yəni, Dilbərin burada danışmamağı elə Rəsulullah bir cavab idi. Yoxsa nadir hədiyyən bu yanıqlı sükutdur. Budur qəmli yollardan keçirib gətirdiyin sursam, onda mənə qulaq as. Qramaya söhbətim dağınıq olsa. Yəni danışmırsan, indi icazə ver, mən danışım. İndi burada Rəsulullah Mükər Müşfiqdən başına gələn hadisələrdən artıq söhbət atacaq. Qramaya söhbətim dağınıq olsa biraz. Bakıya yenizə gəlmişdim, Rəsulullahın Bakıya gəlməyə. Yenizə işə düzəlmişdim. Başında kənd havası, kənddən gələn kənd uşağıdır. Bir də hər riyadan 200-lükdən uzaq gənclik sevdası. Biz onunla tanış olduq. Bir yaz səhəri gənc işçi. Rəsulullah Mükər Müşfiqdən Gənc İşçi qəzetində tanış olur. Qəzetin adıdır. Tez məhrəm oldu bir-birinə, könlümüzün gözü də, qəlbimizin içi də. Masanın yanına gəldi, əlini uzatdı. Mükər Müşfiq sonra əlavə etdi. Qoçaqsan, qafiyə tap. Təbii ki, burada Mükər Müşfiq əlini uzadı Rəsulullah'a, özünü təqdim edir. Mükər Müşfiq, qoçaqsan, qafiyə tapsam. Dedim, ağır olar bu yük. Uğundu getdi. Bu qəribə gözlənilməz qafiyə sonra yoldaşlarından qoşuldu getdi. Dostluğumuz belə başladı. Sonra illər boyu bu dostluğu şeirin səsi, şeirin nəfəsi, şeirin duzu bərkitdi. Ayrılmadı.
Bahar oldu, qış oldu, gün oldu, yağış oldu. Qulaq as bacım. Təbii ki burada demək Dilbərə Rəsulullah bacım deyə müraciət edir. Bacım, qulaq as. Gəmli söhbət giləksiz olmaz. Sinəmdə qövr edəndə qubar, dolu olanda ürək. Deyib boşaldasan gərək. Tanışlığımız bir yaz səhəri başladı. Rəsulullah ilə Mükəmməlin tanışlığı bir yaz səhəri başladı. Dedik ömrümüz, yəni indi arzu da, dedik ömrümüz nurlu səhər olacaq. Nə bilək ki, baş alıb gedən illərdə elə günlər gələcək, yediyimiz, içdiyimiz ağu zəhər olacaq. Yəni biz elə bilirik ki, xoşbəxt günlər gələcək, amma nə bilərdik ki, yediyimiz, içdiyimiz ağı zəhər olacaq. Cibimiz puldan uzaq, könlümüz qəmdən. Mən onun axıcı şeirlərini həzz alırdım. O mənim xalları bərkiməmiş nəğməmdən. O hamıdan sadə idi, hamıdan açıq ürək idi. Uşaq kimi inanan, yetim kimi kövrək. Bu kövrək yazıb, kövrək. Dilində idi çox zaman acığı, qəzəb. Yəni o deyir, tez əsəbləşən adamdan qorxma, çünki onun nə var dilindədir. Tez əsəbləşərdi. Dilində çox zaman acığı, qəzəbi. Həm bədəndən zəif idi, həm xeyli əsəbi idi. Gah görürdüm, kəskin olduğu sözü ilə rəqibini dağlardı. Gah görürdüm, bircə sözdən qısılıb, bir bucağa xısın ağlardı. Mükəmmelin demək xasiyyətin deyir. Hərdən qızıb bir tikana görə bütün bağı söyərdi. Hərdən saxta bir yuşa inanar, bədxaxını öyərdi. Dosta sadiq, ülfəti yumşaq idi. Nə deyim, necə deyim, yaşlı bir uşaq idi. Mükəmmel yaşlı bir uşağa bənzədir. Tez-tez şeir oxumağa görüşələrə gedərdik. Ya zavoda, ya məktəbə demək, Mükəmmel Rəsulullah birləşib zavoda, məktəbə şeir oxumağa gedərdik. Qəsəbəyə, yekəndə. Salon sub durardı, Allahlı misraları o məclisə tökəndə. Burada demək Mükəmməlin dilindən dilə ifadə var. Oxutar, səni kimi udar. Təbii ki, biz burada yola gördük. Rəsulullahın da dilinə ifadə var. Sonra Dilbərin də dilinə ifadə var. Rəsulullahın həyat yoldaşı olan Nigar xanımın da dilinə ifadə var. Mükəmməlin dilindən də ifadə var. İştirak edən bütün obrazların dilindən ifadələr var. Oxutar, səni kimi udar. İndi bu sözləri ona desək yeri var. Səni kimi udar, yəni müşfiq, səni kimi udar. Gözlərini yumardı, belə xasiyyəti vardı. Oxuyar dəzbərdən bir kəlmə çaşmadan heyran qalardı adam. Bunu indi yerdə Mükəmməlin dilindən dilə ifadədir. Fikrim, hissim, xəyalım qədər yüksəldi ki, mənə elə gəldi ki, bizlərdən əvvəl nə göy, nə yer, nə torpaq olmuş, nə ağac dallarında bir yaşı yarpaq olmuş. Ahəng axıcı, sözlər aydın, bəlkə o belə şar olmazdı. Bu xalq, bu torpaq, o yaşıl yarpaq, o aydın səhər bir də sən Dilbər, bir də sən olmasaydı. Yəni, Mükəmmel şair edən bu torpaqdır, bu xalqdır, bu yarpaqdır, bu aydın səhərdir, bir də Dilbər sənsən. Mükəmmel şair edən torpaq idi, xalq idi, ən başlıcası da məhz Dilbər sən idin onu şair edən. Sevirdi onu, məktəbli də, kəndi də. Fəhlə də sevirdi onu. Bir gün olmuş kimi gözümün qabağındadır. Hələ də bir şeir gecəsi. Yəni, bir gün baş verə hər hansı bir, artıq baş verə hər hansı bir hadisədən danışır. Deyir, gözümün qabağındadır. Hələ də bir şeir gecəsi. O şeir oxuyandan sonra bir qoca səhnəyə qalxdı. Yanaşdı ona. Gözlərinə xeyli baxdı. Sonra bastı bağrına ona. Dedi, sağ ol bala. Qocanın dilindən dilinə ifadə yoldaşdır. Dedi, sağ ol bala. Əlinin dalı ilə sildi sevincdən yaşaran gözlərini. Təkrar etdi onun sözlərini. Oxutar, səni kimin udar? Yadımdadır, Mükəmməlin sözünü təkrar. Yadımdadır, pəncərəsi döşəmədən bircə qarış yuxarı bir otaq. Əl vuranda qulun kimi qışqırırdı qapıları, divarları çopurdu. Küçədə yüyürsələr, suvağı parça-parça qopur, yəni köhnə bir daxma idi. Qapısı qara cəftəli, oturardı otaqda. O dəli, mən dəli. Bəzən də ta o sübhə kimi, səhərə kimi şeir oxuyardıq. Mükəmmel Rəsulullah sübhə kimi şeir oxuyarmışlar. Məzəli, o dəli, mən dəli. Ruzumuz yaxşı gündə bir parça dağlı çörəyi, bir tikə xaçbulaq ətirli gəncə pendir olardı. Çəkməmizdə bağ yerinə adi zivə kəndir, adi ip. Mən deyirdim, o deyirdi. Füzuli, Nadim, Puşyun, Bayrun, Sabir, Nativan. Başımızın üstündə qapaz kimi sallanmış tavan. Çay şəmşirin, çörək yavan, kağızlar qom-qom, top-top, gözlərimiz zilli varaqlara, miz üstündə. Lermontov,
Demon Tamara, bir də Ruhullah, qırıq günah, qeşni günahkar, som güruh, duxruh, dil açıb, türkçə danışdıqca iblis uşaq kimi əl çalır, atılıb düşürdü, yəni sevinirdi sözlərə məna tapanda. Bir axşamüstü artıq vədləşdi, ayrıldıq. Yəni sabah görüşərik. Yəni axşamüstü vədələşib ayrılırlar ki, sabah inşallah görüşürük. O gəlmədi, sabah gəldi, o gəlmədi. Xilaf çıxdımı vədə? Yəni verdiyi sözə xilaf çıxdımı? Sözün yerini tutmadımı? Fincandakı çaydan burula-burula qalxan buxar kəsildi. O gəlmədi. Pəncərədən düşən işıq divardan endi döşəməyə, artıq yəni günortaya doğru gedir, endi döşəməyə. O gəlmədi. Sinəmdə ürək başladı üşüməyə. O gəlmədi. Fikirlərim pırtlaşdı, oldu düyün-düyün. O gəlmədi. Gözlərim qapıda qaldı. Gözlədim bütün günü. O gəlmədi. Qaranlıqda qərq oldu qəlbimizdəki ümid. Giley intizar, o gəlmədi. Evinizə getmədim. Buna nə ehtiyac var? Gecə yoxa çıxanları gündüz kim axtarır? Yəni evinizə gəlib soruşmadım. Gecə yoxa çıxanları gündüz kim axtarır ki? Onsuz da gecə yoxa çıxdı. Mən də bilirəm ki, onu artıq apardılar. Yəni mən bilirəm də o hardadır. Mən bilirəm ki, onu Sovet rejimi, repressiya dövrü artıq onu aparmışdı. Mən də bilirəm aparmışdı. Bunu bilərəkdən evinizə niyə gəlməliydim ki? Niyə axtarmalıydım ki? Axı mən bilirəm onu apardılar. Gecə yoxa çıxanları gündüz kim axtarır ki? O gəlmədi. Demək, gələ bilmədi. Bunu anlamaq çətin deyildi. Neçə-neçə ananın bir repressiya dövrünün, bax burada işarələri var. Neçə-neçə ananın bir gecədə düz qaməti əyildi. Gedənlərin neçəsi axşam evində yatıb gecə getdi. Gedənlər bilir. Gedənlə necə getdi? Bir anda yoldaşdan dönüb vətəndaş oldular. Cavanlar vardı ki, qaynar suya düşmüş çiçək kimi soldular. Cavanlara qaynar suya düşmüş çiçəyə bənzədir. Qocalardan nə deyim? Əydilər, əyməyim. Cavanları da əydilər, qocaları da əydilər və s. Gələk müntəhlinə. Möhtəşəm bir əsərdir. Bax. Demək, bir qədər yaxınlaşdırım bunu. Əsər epik növdə yoldaşlar, poema yanrında və sərbəst şeir şəklində yazılıb. Rəsulullah 1960-cı illərində, yəni 1960-cı ildə repressiya qurbanlarına bəraət veriləndən sonra essedə siyasi iqlim az da yumşalanması, ədəbiyyatda repressiya ilə bağlı bəzi əsərlər yaranmasına, olub keçmişlərə həqiqət mövqeyini münasib bildirməyinə imkan yaranmasını istifadə edərək Qızılgül olmaylı poemasını çap etdirir. Çox əvvəl yazılıb, sadəcə olaraq 60-cı ildə çap etdirir. Əsər 1963-cü ildə çap olunsa da xeyli əvvəl yazılmışdır. Bu illər şairin yaradıcılığında yeni mərhələ sayılır və o novator, yenilikçi sənətkar kimi diqqət mərkəzində idi. Əsər repressiyanın günahsız qurban olan Mükəmməl Müşfiqə həsr edilmişdir. Müəllif məsələyə çox geniş anlamda yanaşmış. Əsərdə totalitar rejimin qeyri-insani siyasəti ifşa olunur, Sovet rejimi. Müəllif həmçinin bu mövzuya müraciət etməsinin səbəbləri açıqlamış. Bunun daha çox vicdan işi olduğunu göstərmişdir. Poemada Rəsulullah təhkiyyat çıxır, yəni təhkiyyatçı özü danışır, hadisəli danışan kimi çıxır. Dilbər xanıma müraciətlə danışır. Baş vermiş hadisələrini şahidi və iştirakçı olduğundan bu onun üçün çətin deyildir. Müəllifin səmimi etirafları, özünü məzəmmət, özünü günahlandırma diqqət və həssaslıqla qarşılanır. Gənc Müşfiqin obrazı da müəllifin dilə gətirdiyi xatirələr əsasında yaranır. Onların tanışlığı dostluğa çevrilir. Daha sonra isə əziyyətli və fərəhli yaradıcılıq günləri bir-birini əvəz edir. Müşfiqin sadəliyindən, səmimiliyindən, kövrəkliyindən ürək dostu danışan müəllif onun şeir məclisindəki çıxışlarından, xalq tərəfdən məhəbbətlə qarşılanmasından və sevilməsindən söhbət açır. Müşfiqin şeir, sənət aşığı olduğunu, bir sənətkar bir insan kimi böyüklüyünə oxucuda inam hissi daha da güclənir. Vədləşib ayrılan dostların növbəti görüşü gərgin iş günü baş tutmur. Müşfiq gəlmir. Poemanın bu səhifələri müəllifin keçirdiyi ağır hiss və düşüncələri əks etdirir. Repressiya dövrünün sərt üzü, istedadlı, yaradıcı insanların işgəncələrə məruz qalması və məhv edilməsi konkret adlar çəkilməklə nəzərdə çarpılır. Beləliklə, poemada oxucunun inamını qazanan, onunla səmimi ünsiyyət yaradan müəllif obrazı da yaradılmışdır. Ünsiyyət baxın, onunla səmimi ünsiyyət yaradan müəllif obrazı da formalaşmış olur. Dilbər obrazı ilə bağlı deyilən bir neçə cümlə onun haqqında aydın təsəvvür yaradır.
nimdaş palto, rəngi solmuş saçlar, vaxtsız ağarmış saçlar, quyu düşmüş gözlər, hər an ağlamağa bəhanə axtaran bəxtsiz qadın. Bu, repressiya qurbanı olan minlərlə ziyanlının, yaradıcı insanın ömür gün yoldaşının taleyidir. Şair özəl bədii sənətkarlığı əsərin quruluşunda, dil və üslubunda, məcazlar sistemində aydın duyulur. Poema forması keçmişə qayıdır, yəni retro üslubunda yazılmışdır və baş əlayələrin müəllifin dili ilə canlandırılmasına məzmunu güclü emosional ovqat qatmışdır. Təhkiyəçi, yəni resursa, bəzən ona ağır olsa da ürəyi boşaldır, lakin bir anda olsa əsas mətləb, əsərin qayısı məqsədi unudulmur. Bütün deyilənlər bir nöqtədə birləşir. İnsanlığa qarşı cinayət işlədilmişdir. Demək, şair sərbəst şeirin dilimizdə zəngin imkanlarından istifadəyə mane olmadığını hər səhifə nümayiş etdirir. Cəmi bir neçə kəlmə, yaxud bir-iki misra təkrarsız bədii lövhə yaratmaq, böyük bir fikir ifadə etmək üçün kifayət edir. Dosta sadiq, ülfəti yumuşaq idi, yaşlı bir uşaq idi. Uşaq kimi inanan, yetim kimi kövrək, pəncərəsi döşəmədən bircə qarış yuxarı bir otaq var idi. Əsərdə xalqımızın talihini qara ləkə olan amansız repressiya dövrünün eybəcərişləri ifşa olunmuşdur. Poema maraqlı məcazlarla, orijinal deyimlərlə zəngindir. Mənbələri öyrənməklə, poema yenidən müraciət etməklə bunu əhatə açıqlamaq mümkün olur. Əsər haqqında qeydlərə baxaq burada. Əsər Dilbər xanımın Rəsul Rızanın evinin qapısını döyməsi ilə başlar təbii ki. Şair əyninə nimdaş palto, uzun şal olan, quyuya düşmüş kimi gözləri olan saçlar ağarmış qadını əvvəlcə tanımır. Bir müddət sonra Müşfiqin Dilbəri olduğunu xatırladır. Bu sən idin, onun Dilbəri. Əsərdə müəllif həyat yoldaşı Nigar xanım da iştirak edir. Yan otaqda olan şairə tez gəlir, Dilbər xanımla qucaqlaşıb ağlayırlar. Şair dərdin insana nələr edəcəyini əyana şəkil Dilbər xanımın simasında təsvir edir. Şair araya çökmüş sükutun insanı necə yandırdığını, ən böyük dözülməz dərd olduğunu deyir. Hətta əlini oda tutub saxlaya biləcəyini deyir, amma sükuta dözmədiyini ifadə edir. Şairin məzəmmət olunmağı, danlamağı, Dilbər xanımın gözlərində özünə qarşı nifrət görmək istər, amma susmaqla cəzalanmaq istəmirdir. Bu sükutu kəs. Daha sonra hadisələr şairin xatirələr əsasında canlandırılır. Müəllif Müşfiqlə Gənc İşçi qəzetində tanış olur. Təsadüfi tanışlıq sonradan möhkəm dostluqla əvəzlənir. Müşfiq sadə, açıq ürəkli, uşaq kimi inanan, yetim kimi kövrək, həmçinin bədəndən zəif, xeyli əsəbi, bircə sözə görə ağlayan, bircə dükana görə əsəbləşib bütün bağı söyən, dosta sadiq, yaşlı bir uşaq kimi təsvir olunur. Onun güclü hafizəsinin olduğu, çaşmadan şeyləri bir-birinin ardınca qoşub oxuması əsərdə təsvir olunur. Əsərdə şairin qoca nefsinin dilindən oxutar səni kim unudar misralı verilib. Əsərdə Müşfiqin oxutar və gecə düşüncəsi şeirlərindən hissələr verilir. Əsərdə Müşfiqin evinin təsviri də verilib. Pəncərə döşəmədən bircə qarış yuxarı otaq, əl vuranda qulun kimi qışqıran qapıları, divarları çopur-çopurdu, küçədə yürsələr, sovağı parça-parça qopurdu. Şairin qidası bir parça dağlı çörəyi, bir də xaçbulaq ətirli Gəncə pendiri idi. Əsas qidası isə şeir idi. Əsərdə Lermontov, Füzuli, Nadim, Puşkin, Bayron, Sabir, Natiman kimi şairlər adı çəkilir. Çünki orada var idi Lermontov, Füzuli, Nadim, Puşkin, Bayron və s. Lermontovun Demon əsərindən tərcümələr edib uşaq kimi sevinirdilər. Baxın, diqqətli olacaq. Lermontovun Demon əsərindən tərcümə edib uşaq kimi sevinirmişlər. Dostlar bir gün eyni vaxtda, eyni yerdə görüşməyə sözü ayrısalar da Müşfiq gəlmir. Demək, gələ bilmədi. Təhkiyətçi danışan yəni Rəsul Rıza sonra Müşfiqin gələ bilməməsinə haqq qazandırır. Gecə yoxa çıxanları gündüz kim axtarır ki? O gəlmədi, demək, gələ bilmədi. Əsər təhkiyətçi bəzən özünü günahlandırır, özünü məzəmmət edir. Biz burada təbii ki, Bikar Müşfiqin xatirəsindən həsr olunan Qızıl Gül olmayadı poeması haqqında ən vacib məqamlara baxdıq. Təbii ki, burada öncə qeyd etdiyim kimi burada əsərdə tərcümələr də var burada. Lermontovun, Demonun, sonra bir də Ruhullah, Qrex Günah, Qreşin Günahkarba tərcümə edilir. Yəni Lermontovun Demon əsərini tərcümə edilir və uşaq kimi sevindirilmişlər. Bax, bu da var. Sonra Füzulinin, Nadimin, Puşkinin, Bayronun, Sabirin, Natəvanın demək adlarını da burada qeyd etdim. Belə dəyərli yoldaşlar, Qızıl Gül olma poeması haqqında maraqlı demək
məqamları, vacib məqamları diqqətinizə çatdırdım. Diqqətinizə görə təşəkkür edirəm. Növbəti bir video izahda görüşərik. Minnətdarım.